Hoş gördük her birinizi. Düz 37 ilden sonra Raya'nın kızı Arzu tapıldı. Raya'nın kızı Arzu, doğru söyledim değil mi? ...88. ildə Raya iki övladını, 8 yaşında bir oğlunu və 7 yaşında kızı Arzunu iki saylı uşaq evinə verir. Və istəyərdim ki, burada oturan ekspertlərimizlə bir dünənki bizim proqramımızda baş verən hadisələrə xatırlatmaya baxsın. Dərhal sonra burada olacaq. Və sadəcə olaraq bizdə çox qəribə belə bir xarakter var. Bilmirəm, yəni tam hamımıza mı aiddir mi bu? Amma məsələn, bu xarici bir ölkədə baş vermiş olsaydı ki, 37 ildən sonra ana öz övladlarının ardınca gəlsin, bir etika naminə, deyil mi? Bir etika naminə kimsə çıxardı övladlardan biri, deyirdi ki, olsun da, bir heç olmasa bir rənginə, ruhuna baxım o adamın. Görüm nə rəngdədir, nə formadadır, niyə atıb məni, səbəbi nədir, niyə arxamızca gəlməyib, deyil mi? Adamlar o qədər agresivdilər ki, sanki bu saat əllərinə silah versən, gəlib onun başına tutar və onu güllələyər. Çox qəribədir. Niyə belədir insanlar bu qədər agresivdir, mən başa düşə bilmirəm. Dünənki günə bir xatırlatma eləyək, dərhal sonra isə buradayıq. Sözümün məğzini bildirəcəm sizə ki, söhbət nədən gedir. Bağışla yenə məni. Bir ana kimi bağışla yenə, nə günahım olub. Sən mənə hər halda bir balam olmuşsan. Mən istəyirəm səni, görüşəm səni. İndiyəcə görməmişəm, heç olmasa sizin sifətinizi görüm, bir gülər üzvü görüm. Çox istəyirəm səni, qızım, çox istəyirəm. Qurbanım sənə, bəlkə mənə bağışla gəl yenə, bir gün də olsa gör. Hayat ölüm için dünyasıdır. Belki bir gün başımı koydum yastığa, hiç olmasa yüzümü görürüm. Çok pişmanım kızım, çok, çok pişmanım hayattan. Şekillerimiz yastığımın altından çekilmir. Sen öreğim şad değil. Bir defa yüzümü görün, belki öreğim şad olur, kurbanım sana. Ağlayırsan, gülürsen, renginsen, görüm seni bana. Ben bir 18 yaşımda, öyle bir kusara gide gelirdim, orada mənim oğlan gördü. İstemirdim onu. Ancak aldık, neyse kaçırttı. 79'da onu hemen Zakis'le, Kevin'le de iradetine toylarla bunu hayat kurdum. 6-7 ilde ona hayat kurduğum illerde. Ben ona 3 günde olsa, 5 gün olsa mehribançılık görmedim daha. Yok, hiç emele gelmedim. Bir günde geldim evde, gördüm ki yıkılı bir yere ağzı köpüklenip köpüğüne dolu. Dedim ay Allah, bu ne? Belki tez skora çağırdım. Geldi, dediler ki bu neyse bir başka şey işledi. Mənə dedilər ki, Raya, istəyirsən otur, istəyirsən yoxdur, bundan sən adam olacaq. Buracan çatıbsa, mən bilmədim də o nədir. Dedi, buracan çatıbsa, olacaq bundan o yana yoxdur. Dedim, yox. O dar gündə onu atıb getsəm, mən elə aləm lənət deyədi ki, xəstə oldu, atdı bunu. Yenə dözdüm. 4-5 il dözdüm, yox. Olacaq çıxdım, gəldim anam evinə.
Anam evinde de geldi, bu kardeşim var burada, bacım var. Geldi, dediler ki yok, bu uşaklarını burada salınma. Dedim ben Hrugiska deneyim de işleyirim, ben maaşım sizindir. Dedim ay bacı, ay şey, kardeş ben bir böyle pul getirirəm, her eve bazarlık getirirəm, etiyüzü getirirəm. Üç günden bir simende olurum, ne var bu uşaklar size neyinir, Allah'a and olsun. Baxmadılar, bir istekan sındırmıştı uşaq, gelip gördüm uşağın burasında maşa gömgöy. Geldi o necə vurmuşdursa, geldi ki ona biz çıxıb dek buradan. Dedim ay Allah, mən sizi hara aparım. Apardım kusura, düz 5 dinin kubatırandı, o kubatırınızı yalvardım xızakiye ki siz Allah, 3 gündən bir simende olurum, bu uşaqlara siz baxın, mən işleyip gəlim. Mən yem sahibim yoxdur baxan. 1-2 gün baxdı, baxmadı, o evden eve, bu evden bu eve. Dedim uşaqlar xəstəyi tapacaq, bunların psixoloji görüşdü, uşaq pozulacaq onların. Uşaqlar neçə yüz görər, neçə yer görər. Axırı getdim Qusar'da Rasparkoma, dedim kardeş, bunlar uşaqları mən o Qusar, bu kvatrant, bu kvatrant, qalıb uşaqları əldə. Nə yeməklər bilinir, nə içməklər bilinir. Bunlar mən özüm xahiş edim ki, bunlar qoyaq uşaqları evinə. Bəlkə oraya gidə gəlin, bəlkə bunlar dincələ. Hələ oldu, dokument düzəltdi, qapağı qoydum uşaqları evinə. Qız çox şıltaq qız idi. Həmişə deyirdi ki, ana, mənə gəzirlər, ən çox topla şar xoşlayardı. Qaçırdı, qaçırdı topu dalınca, yürüdüm bu dalınca, bak. Hər şıltaq, qəşəng bir gözəl qız idi. Oğlum da yaxşı idi, belə canlı, ətli, belə hündür boy. O deyirdi ki, onun bir sözü var ki, deyirdi ki, ana, kaş mən böyüyüb polis olaydım, atam kimilərinə mən dərs verərdim. Deyirdim, bak, oxu günə olacaqsın. Sujeti izledik, en azı burada hamımızda bir təsirat yarandı da, yani Elşen Bey, Çingiz Bey, evet. Hamımızda təsirat yarandı. Ben sizin fikirlerinizi bilmek istiyordum, yani ne düşünürsünüz? Adam gel, kimdir haklı, kimdir haksız? Buyur Hacı, buyurun Elşen Bey. İcazı versin. Ya Allah, hamımızı hoş gördük, salam diyorum hamımıza. Zar, bakırıq bir yaxtan sujetlere. Bəli, səhv var, heç kim deyemez ki, düz əməldir, düz hərəkətdir. Ama orada nüanslar var ki, onlar vaadar eləyib, mən düşünürəm ki, xanımı uşağını aparıb qoyub internata. İnternat da dövlətin qayğısıdır da, öz gücü çatmayıb, aparıb qoyub ora. Zibil qutusunu atmayıb ki. Bəli, təhvil verib dövlətin əlinə ki, dövlət buna baxsın, kömək eləsin. Sonra bilirik ki, veriblər övladlığa veriblər və xanım da gedib uşaqlarının dalıyca, mən belə başa düşdüm. Mən de bir söz demək istəyirəm hamımıza. Bizim hamımızın günahı var. Hamımız xətakarıq, hamımız səhv eləmişik həyatda. Və bəzən elə səhvlər eləyir insan. Onun yaratdığının qabağında çox xəcalətlidir insan. Çox xəcalətlidir. Amma Allah rəhimli və mərhəmətlidir, o bağışlayır. Və insanlar da gərək oxşaya, öz Allahına tərəf gedir və ona oxşaya. Ana səhv edib, başa düşdük. İndi qız gəlməsə, qız da eynən səhv edir. Eynən səhv edir. Çingiz mən, bəy, buyurun. Mən bir dənə söz deyəcəm ki, bu söz elə ilahi sözdür ki, bunu Həzrət Əli deyib. Sual verir Həzrət Peyğəmbər ki, ya Əli, səhabələrə söz verir. Deyir ki, bir nəfər sizə bir pisliyə eləsə, neyini yersiniz? Hamı deyir ki, ya Resulallah, yaxşılıq eləyərik. Deyir, bəs o insan dubarə sizə pisliyə eləsə, neyini yersiniz? Sahabələr baxırlar, deyir, ya Resulallah, yenə yaxşılıq eləyərik. Üçüncü dəfə yenə bu sözü deyir, hamısı deyir ki, ya Resulallah, gəl ona bir cavab verək onda pisliyinə. Həzrət Əli deyir, yox, mən yenə yaxşılıq eləyərəm, ya Peyğəmbər. Deyir, niyə? Deyir, o öz pisliyindən əl çəkmirsə, mən öz yaxşılığımdan niyə əl çəkməliyəm ki? Tamamilə doğru. İnsanlar gərək bu xətlə yaşayalar.
Sözüm budur zar, çox danışmayayım. Buyurun, buyurun. Yox, danışacağıq onsuz ara sıra. Biz gələcəyik ora. Biz Çingiz bəy, buyurun zəhmət olmasın. Bax, sujeti izlədiniz. Əri narkomaniyadan əziyyət çəkir, işkidən əziyyət çəkir, qardaş bacısı yaxın durmur. Uşaqların öləcəyindən qorxur. Yəni balalarını qorumaqdan ötürü bu addım atır. Yəni ən azı bir təsiratınız yarandı da. Hacının sözünə qüvvət, mən hacını çox istəyirəm həqiqətən də. Bu gün də o. Ya, hacını hamımız çox istəyirik. Sizi doğru, də hamımız çox istəyirik. Onu da hamımız çox istəyirik. Bizim dostumuzdur hər zaman. Gözəl bir fikir dedi əvvəldə ki, dövlətin qayğısına verib də yəni bunu. Bu həqiqətən də bu belədir. Vallahi mən baxıram bu xanıma, yazığım gəlir ona. Belə götürəndə hayf bu xanımla. Deyim ki, gözəlliyi olub, Allah uzaq eləsin, Allah uzaq pis yola gedib, onu da eləməyib. Getməyib. Ailə də qurmayıb. Onu da eləməyib də. Ailə də qurmayıb. Bayaq reklamda biz söhbət elədim oyuna. Bir eləmişəm ki, yəni uşaqların pis şəraitdə böyüməsin, inkişaf eləməsin. Amma gedib dəyib də ya, uşaqlara gedib dəyib də iş burası. Mikrofonu götür. Raya, mikrofona danış. Çingiz bəyəm çox gözəl giriş verdi. Bir model var. Bu uşaqları onlar komandan, o belə deyək, tüfəli həyat sürməyə meyilli olan bir atanın tərbiyəsindən, əxlaqından dövlətə sığındırıb. Əksən, əgər o uşaqları götürüb intihar eləsəydi, bir günlər cəmiyyət ondan başqaca danışardı. Və yaxud onlar özün intihar eləsəydi, hansı bir günahı var, əxlaqında problem var bu qadının. Düzdür? Başqa sözlər yazardılar. Və bütün nəsil kök yığılır bir araya ki, bundan ayrıl, gün güzaran görmürsən. Amma o söylüyor ki, mən papaq deyiləm, gündə bir başdan başa gedəm. Mən bu adamla sonuna qədər deyir, oturacam deyib. Və oturub da, ondan oturub da bərabər sonuna qədər artıq dözə bilməyib. Görüb ki, artıq çıxış yolu yoxdur. Uşaqlar yekəlir. Yəni, uşaqlar yekəlir. Burada bir, bir deməli, Zaur var. Hansı ki, yadınızdadır. Biz onun taleyini işləyəndə Zaur üçün deyilmişdi ki, güya o zibil qabına atılıbdır. Bəli, bəli. Zibil yeşiyinə. Və 38 ildən sonra zibil yeşiyinə atıldığını bilən Zaur gəlib anasını axtarır. Hansı ki, uşaq evinə verilmiş olsaydı, yenə bir bəraət qazandırardı. Və yaxud da ki, digər xanımlar var, burada gəlib övlad valideynlərini axtarırlar, hansı ki, atıldıqlarını bilirlər. Bilirlər. Və mənə maraqlıdır ki, niyə o Zaqatalada oturan qadına biz bəzən çox sağ ol deyirik ki, sağ olsun, gəlib uşağı götürüb. Əvvəla bu uşağı 1 yaşında körpə uşaq götürməyib. Yəni 6 aylıq körpə uşaq götürməyib. 8-7 yaşında uşaq götürüb aparıbdı. Bəlkə işlətməyə aparıbdı. Bəlkə buyruğa aparıbdı. Məqsəd nə idi? Niyə o böyüklükdə uşaqları aparır? Hazır uşaq idi, hazır. Əgər siz buyurduğunuz kimi olsa, o insanlıqdan kənardır. Əgər yox, övlad kimi doğrudan da götürübsə, baxıbsa da, o xanıma da təşəkkür düşür. Mən haqqına girmək istəmirəm. Əgər mən razıyam sizdən. Əgər siz deyəndirsə, o cür. Yəni ki, adam gəlir adətən deyir ki, körpə götürün mənə isnişsin. Bilsin, elə heç bilməsin ki, anası atası var ya yoxdur. İllah da gəlib 8 və mən həyatımda çox nadir hallarda, 10 ildə bu proqramı aparıram və 10 ildə nadir hallarda rastlamışıq ki, 10 yaşında, 7 yaşında uşağı kimsə gəlsin övladlığa götürür. Amma o qız bilir ki, övladlığa götürəndə bilir ki, bunun atası var, anası var, məşəyim bilir, hansı mühitdə böyük yaddaşı vardır. İllərlə onu yaşayır Zahar bəy həmən qız. İllərlə yaşayır onu. Yo, mən başa düşürəm, sən əziyyət çəkmisən, anan kef damaq içərisində olmayıb ki. Olmur, ən azından anası fakt bir belədir, orada deyil. Elə deyil, bu zaldakılar da olur. Əgər ərə getmiş olsaydı, yenə onu da başa düşmək olardı, amma bir əxlaqsızlıq eləsəydi, feyli bir yolda olsaydı, başqa-başqa artıq hərəkətlər eləsəydi, içki düşkün olsaydı, başqa pis vərdişlərin düşkün olsaydı, mən bunu başa düşərdim və deyərdim ki, belə ananın yanına qayıtmaq olmaz. Evladı ilə anasının arasında hələ açılmayan bəzi sirlər var, suallar var, onu bir-birinə vermək üçün qız gəlməlidir bütün, bura. Əgər o pis olsaydı, bütün qonşuları yığılıb, pul toplayıb, onu Türkiyəyə yola salardılar mı? Xeyr, xeyr. Əməliyyat olunmağa. Eləməzdi çox adam. Və dünənlərin bəlkə onun bəlkə bir 100 dənə qonşusu zəhv vurdu ki, o qadın məzlum qadındı, o qadın olmayan zülüm çəkməyibdi bu həyatda. Adam ayağa durub yeriyə də bilmir, ya, ayağına baxın onun siz. Qızın neçə yaşı var indi, Rayx xan? 37. Qız indi ailəlidir, yoxsa necə? Ailəlidir. Allah xoş vaxt eləsin. Biz dünən əri ilə danışdıq, əri deyir ki, məndə problem yoxdur, xanım özü gəlmək istəyirsə, danışmaq istəyirsə, bursun danışsın. Və biz burdan məncə, buyurun. Raya xanım bir acı bir həyat yolu keçib. Onu da məncə onun həyatını yaşamayan başa düşməz. Çox acı. Onun balalarını qoymağa yeri olsaydı, o atmazdı. Bəli. Gərək balalarını harasa qoyaydı, gedib işləyəydi. Ortalıqda qoysaydı bir söhbət olardı. İndi qoymayıb, hökumətə sığınıb, o məncə düzgün yol keçib, onu
balası bağışlamalıdır. Bağışlamalıdır ve Sədaqət xanım götür mikrofonu zəhmət olmasa. Zəhər müəllim, o qadın kimi mənim atam da bizi atıb vaxtı ilə. Anam bizi saxlayıbdır. Atam dünyasının dəyişinə yaxın bizi qəbul elədi, bizi çağırdı ki, gəlin məni bağışlayın. Deyə bir sözünü atıb. Mən onun qızına bir də müraciət edirəm ki, buradan. Onun axırı illəridir, bəlkə də həyatının son aylarıdır. Bağışlasın onu, gəlsin anasına kömək eləsin. Ola bilər insandır, dünyasını dəyişəliyə sonra peşman olmazsın. Peşman olmasın. En az bir köməyə bir tərəfə dursun, köməyə ihtiyacı yoxdur adamın. Peşmansınız çəkməsin ki, mən anamın... Mənim pensiyam var, 200 yaş olmaz, mənim pensiyam, mənə belə... Yəni, indi bəlkə mən sözümü düzgün izah edə bilmədim. Yəni, ona görə demək istəyirəm ki... Büyündən səhərə etibarı yoxdur. Bağışlasın anasını, gəlsin anasını görsün. Necə ki, mənim atam vaxtında dedi, gəlin bala, ölürəm. Ən azından bunun onun boyunda haqqı var. 7 il onu saxlayır. Bəli, gəlsin qızın anasını. Bəli, 7-8 il. Ana bətin demirəm, zar verin. 7-8 il, ən azı hər ikiniz. Hər ikisini saxlayıbdır bu adamların. Mən xanımın da sözündən razıyam ki, yəni bu o demək deyək ki, hamı bir az çətinə düşən kimi aparıb atsın. Biz onunla da razı deyirik. Heç bir ailə, heç bir uşaq dağılmasın. Ailədən yəni uzaqlaşmasın. Biz onun tərəfində deyirik. Amma bəzən həyat acı olur da, çox acı olur da. İndi fakt gözümüzün qabağındadır, Zahar bəy. Yəni çıxış görürük yolunu onda görür. Çıxış yolun orada görür. Qadınlar var. Görəsən tamaşaçılarımız necə bərait kazandırırlar sizə? Mən razıyam sizlə. Bizim izləyicilərimiz də. Amma bəzən olur ki, görəsən belə də olur da. Amma gərək olmaya. Görək, soruşacağam Instagram izləyicilərimizdən də. Görək onlar nə düşünürlər? Könül xanım kimi düşünənlər varmı? Buyurun, Əkbər müəllim deyin. Buyurun, buyurun. Elə məsələlər var ki, biz insanları qınayırıq. İctimai fikir söylürük, amma həqiqət həqiqətində qalır. Məsələn, bu xanımın zamanında o qərar qəbul eləməyinə çox böyük qüvvələ və təsirlər olur. Bu, öz başına qərar qəbul eləməyir. Onu mühüt və cəmiyyət onu eləyir. Əkbər mənim, bir dənə qüsələ gidəyib. Buradan biz mariflənici bir veriliş gedir. Çox üzüldüm, Raya xanım, sizi kimi düşünən en qədər qadınlar var. Hörmətlə yanaşıram. Siz hörmətlə yanaşırsınız. Bəli, mən hörmətlə yanaşıram ona qərar. Mən dövlətə sığınıb da neynəməliyəm ki? Həyatının səhvi, böyük səhvi odur. O etiraf elədi. Sizin sözünüzü deyir. Yəni olmaz eləmək. Siz düz deyirsiniz. Atmaq olmaz uşaqlar. Amma həyatının bir səhvi olub da, o da etiraf elədi ki, mən səhv eləmişəm. Eynən sizin İnstagramı verin zəhmət olmasa sizə. Yığılaq qüsələ gedək qonşularımıza. Mən yaşayan küçəyə. Bax orada bir yer soruşun, deyin görüm o küçədə mən, o böyüyü də bilirdi, kiçiyi də bilirdi. Dünə Zaur mənim bilir, oradan zəng eləyiblər. Hamı yazır, o anaya kömək olun. Həciyə Əhsən sizə yazırlar. Ola bilər çətinlik çəkib, gəlsin uşaqlar. Qızı onu bağışlasın. Həyat insanı çox şeyə məcbur edə bilər. Ananı qınamayın. Könülü oradan çıxardın. Valla nə yazıblar ola bilər. Yox, yəni yəqin ki, o da insanların fikirdir də, subyektiv fikirdir də. Yəni ki, Könül xanım, əslində Könül xanım bizim çox əziz və sevimli bir ekspertimizdir. Bizim üçün dəyərli bir ekspertdir. Könül xanımın dediklərində həqiqət çox böyükdür. Çox böyükdür. Çox böyükdür. Biz təbii ki, biz həqiqətin obyektiv yanaşsaq, təbii bir ana balasını atmamalıdır. O gün biz Xocalıya həsr elədik proqramımızı. Analar balalarının üstünə yıxılıb ki, güllə dəyməsin. Mənə dəysin, bu adıma dəyməsin. Balalarının üstünə yıxılıb ki, mənə güllə dəysin, ona dəyməsin. Bir ana hətta biz çəkmişdik onu, özü yıxılır balasının üstünə ki, onu qorusun. Görür ki, bunun bədənindən də qan axır. Görür qızının da bədənindən qan axır. Qızını qoruya bilməyib, bunu dəlib qolunu keçib qızına dəyib. Yəni, bax, belə analarımız var. Söhbət bu analardan. Siz, axı, bir erməni müsibəti deyiliydi sizin çəkdiyiniz. Mən bunu onu da başa düşə bilirəm. Analıq zirvəsi odur. Yox, mən saxlaya bilmirəm evladımı. 7 yaşında özünü dərk eləyən bir evladımı saxlaya bilmirəm. Aparım, qoyum uşaq evdə. Həmin dövrdə qadın ana işləyir. Ay, xanım, mən bu yataqxananı aldım. Tunar yazıb ki, bizim Tunar Rəhman yazıb ki, Allah Raya xanıma kömək olsun, övlad-övladlıq borcunu etsin və anasına geri dönsün, anasına sarılsın. Hamı bugün arzunun yolunu gözləyir bu qapıdan. Deyil mi? Bəli, bəli, hamı gözləyir. Gözləyirsiniz mi sizdə? Bəli, zar mənim. Mən də gözləyirəm şəxsən. Arzunun yolunu gözləyirəm bu qapıdan. Ki, gəlsin arzu. Zar mənim. Üzr istəyirəm. Buyur, buyur, buyur. Raya xanıma haqq qazandıra da bilmirəm. Nə də ki, qınaya bilmirəm. Yəni, ona görə ki, mən neçə ildir əziyyət çəkirəm, heç vaxt balama atmaram. Ana odur. Neçə ildir burada əziyyət çəkirəm, heç vaxt balama atmaram. Ancaq onu vadar eləyə səbəblər də olub.
o tərəfində fikirləşirəm ki, onu vadar eləyən səbəblər öyle vəziyyətdə qalıb ki, heç kim ona əl atmayıb. Onun üçün də o balalarını verib dövlətə. Mən onu deyirəm, yəni, heç kəs mənə başa düşmür. Yəni, kişə də qoymayıb balaları, ən azından qoyub verib dövlətə. Arzu xanıma da bir xahişim var ki, çox xahiş edirəm. Yəni, anası bu günlərim hər şeyi etiraf eləyir. Yəni, öz səhvlərini də başa düşür, öz çətinliyi, əziyyətləri də danışır. Baxın, söylürlər ki... Çox xahiş edirəm ki, anasını bağışlasın və anasının yanına gəlsin, onu bağrına bassın. Mən bir şey də söyləmək istəyirəm. Baxın, biz burada Xocalıdan, hətta bu bizim həyatımızda da baş vermişdi ki, biz Şuşadan çıxanda vertolyota gəldik minməyə. Onda hətta anamgil öz aralarında danışırdılar ki, o vertolyota biz minə bilməsək də sizi mindirək, siz gedin, biz də dalınıza gələcəyik. Hansı ki Şuşa bütünlükdə blokadada idi. Ümid verirdi sizə. Ümiddən də əlavə, balasını xilas eləyirdi. Bəli. Yəni, özü odun içində qalırdı, amma balasını xilas eləyirdi. Başa düşdünüz mü? Söhbət mənim bundan gedir. Ana yəni, və əsas önəmli nədir? O ölümün, odun, alovun içindədir adam. Narkomaniyadan əziyyət çəkən ər, qəbul eləməyən qardaş, qəbul eləməyən bacı, hansı ki bir maşayla götürür, qızdırır bacısı, deyilmi? Söyləmişdiniz. Mikrofona danışın, Raya mikrofona danışın. Raya mikrofona danış. Mikrofona danış. Göm göy güyarı bu uşağın ayağı. Deyirəm nə olub, deyirəm amma bir stəkan sınıb, deyir götürüb qızı döyüb öldürüb onu. Mən nətər eləyəm? Deyin görüm hər bir kəs mən nətər eləyəm? Bilirsiniz, ən azından sizin qızınız az yaşda olsa da 7 yaşlı, 8 yaşlı qızın himayəniz olur. Bütün hadisələri bilir və məlumatlıdır. O gəlməlidir və bu millət ərzində probleminiz əlində Raya, sən övladını qoyandan neçə müddət sonra, bax 2 il ərzində neçə dəfə getdin balalarının dalınca? 2 il ərzində harisə bir 5-6 dəfə getdim. 5-6 dəfə getmişəm, yalan. Dəfə. Hə, yalan sonuncu olmasın. Sonuncu nə qədər uzun müddət idi getmədiyin? Hələ bir ki, anam rəhmətə gedəndən, anam xəstələrindən çox... Neçənci il idi? Bilmirəm, var neçə, 90 neçəyəsə, belə idi, 90-dan. 5-9 idi. Yəni, bax, bu getdiyinlə, o birisi getdiyinin arasında nə qədər məsafə var idi? Neçə aydan sonra getdin ki, balaların artıq gedib? Naradasa bir 6 ay keçmişdi. 6 ay. Hə. 6 ayda kifayət qədər böyük bir müddətdir ki... Qanunda da 6 ay. 6 ayda ki, valideyn gəl... Amma böyük uşaqları vermək hüquqları var mı, Əkbər müəllim? 8-7 yaşında. İcazəsiz, imtina olunmayıbsa? 6 ay keçib axı. Əlaqələr kəsdim axı. Amma bu körpələr evində deyil axı. Zaten onu verməyən imtinaya bərabərdir. Amma bu körpələr evində deyil axı. Yəni biri var yasli deyirik, körpələr evi deyirik. Hansı ki 3 yaşına qədər. Onlarda keçərli deyil mi bu qan? 18-ə qədər götürə bilərsən də. Qanunverici qadağan eləmir ki. Hal-hazırda bizə çox insanlar yazıb. Nədənsə hamı Raya xanımın tərəfindədir. Nədənsə hamı. Bax indiyənə qədər 1049 nəfər komment yazıbdır. 1049 nəfər. Bax və çox adam da... Ana kefindən atmayıb ki, bağışlasın qız. Rayanın yoldaşı günahkardır. Qızı bağışlasın, nə olar, anadır, həyatdır. Bu, bilmirsən necə olacaq, qız özü də anadır axı. Arzu haqlıdır, qızı deyirlər. Mən o ananı bağışlamaram. Arzu ananı bağışla, sonra peşman olacaqsan. Qız bağışlasın, günahkar onun həyat yoldaşı. Ananın da səhvi var, amma yenə də anadır, övladı onu bağışlasın. Xeyr, mən razı deyiləm, Raya xanım düz etməyib, nə oldu bu 37 ildə axtarıb, 10 il qabaq axtarardı, amma anadır, bağışlasın, kimi ifadələr səslənir və bunu mən birazdan yenə də təkrar oxuyacağım, sizin fikirləriniz də önəmlidir, amma gözümüz qapıdadır da, Əkbər müəllim, gözümüz qapıdadır.